Uh <laughs> sweet Arif çox sağ ol. Türkmuğana soxudun qardaş. Cəmaat indi hamı Instagram səhifəsindən yazırlar Muğam, Muğam. Niyə? Bürnəsə deməyirəm Əli Məhəmməd bəy. Sağ <laughs> <laughs> ol qardaş. Nə demək istəyirəm? Eee düzdür, cəmaatımız, bütün Azərbaycanımız Arif xanəndə kimi tanıdır. Mhm. Özünü belə tanıtdı. Çox gözəl. Ancaq Arif elə uşaqlıqdan bu türk musiqilərinə sox gözəl üstünlüklər verib. Oxuymuşdu. Oxuyurdu da. Sonradan gəldi muğama. Yəni köhnə ilə qayıtmaq üçün ha? 90-cı ildə olan. Yəni belə demək düzgün çıxar ki, xanəndələr arasında bu tərzdə oxuyan azdır, ha? Əlbəttə. Əlbəttə, çox azdır. Yəni ki, muğam yaxın tut biraz. Muğam ifası kimi artıq bilirlər ki, oxuyuruq. Şükür Allah'a azdan çoxdan. Amma bir fərqli olaraq yəni ki çaşdırmazmı hə səni həm ondan da Ya çaşdırmaz inşallah yəni ki bu insanın özündə məsəl evdəniz Məmmədovda yəni həm muğam oxuyur həm belə belə mahnılar da oxuyur o var. Biz də oxuyuruq yəni bəstəkar mahnılar, muğam ə, türk